Onun dediklərinin əksini mən Quranda görürəm. Nəzər ki, vaxtilə Məhəmmədə sallamın qarşısına çıxan səihkanlar kimi onların etdikləri səih gücdür. Səih seyir isə, səih Allahsa harada olursa olsun necat tapmazlar. Haqq Allahdır. Haqq Allahın dedikləridir. O insan bilmədiyi Qurandan mə살ət etsə, bilmədiyi İncildən mə살ət etsə, bilmədiyi hədisdən mə살ət etsə, bilmədiyi adimin sözündən. Hidayət üçün Allahın tərəfində hidayətə bulması ancaq və ancaq Quran haq insandır. Qurana müraciət, Qurana müraciət edəyən Allahutaala haqqı batıl libası ilə örtməz. Allahdan qorxur, haqqı deyən insanlar. Orda o qədər haqqı deilməli şeylər var idi ki, bu onları demədi. Onun yanında oturanlar məğer Allahın dostları idi. Allah'a yaxın kəsrlər idi. Onlar haqqında elə danışdılar ki, elə və onlara Əla bunu da, da görsən, cənnə Allah'a şərik qoşmanın görsən ki, və Allah adamı deyil. O batildir. Onun şeytanı bu üvə ilə əlaqəsi mümkün ki var. Amma ay hə insanlar, elə kəslərdən qorxmayın. Siz Allahdan qorxun. Allah sizə kömək etsə, heç kim sizə heç şey edə bilməz. Nə o cadı qalları, nə fal baxanlara, nə nə bilim neyniyənlər, neyniyənlər. Onların milyadı yığılsa da insana İnanmışlar özlərinə milyardı yığsın, milyonu yığsın, milyardı yığsın. Yığsında və Allaha tapılanlar, Allaha sidqü ilə tapının. Bu sizə nə stil deyələsə, heç şey yerməzdir. Gəl bax, mən gəlim, o nə eləyirlər, eləsinlər. Heç deyə elə bilməzlər. Mənim Allahım bir anda onların bütün elədiklərini yox edir. Bizim Allahımız, o Allah ki, ondan başqa Allah yoxdur. Allaha bəqaqət Allahdan yaxşı, Allahdan qudretli, güclü yoxdur. Olmayıb, olmayacaqdır. Allahdır hər şeyin özərində hakim. Allahdır hər şeyin özərində qaldır. Allahı sığınmaq lazımdır. Allahdan yapışmaq lazımdır. Onun üçün də Allahın Quranından tutun, görincə Allah nə deyir, nə öyrədir. Nələr öyrədir Allah bizə? Elərlərindən qorxmayın. Və o kəslərə üzümü tutub onların nəzərinə çatdıran qorxan Allahdır. Və qaydın tərəfinə Allah ın. Yox, əgər qayıtmasanız, Allah Qaytma surəsində, yəni Tövbe surəsinin əvvəlində müşriklər üçün vaq qoyub. Allaha şərik qoşanlar üçün qoşan vaq qoyub. O vaq 4 dairədir. Mən Allahın izniylə deyirəm. Qayda Allahdır. Allahı qəzəmləndirməyin. Mən bilmirəm Allah bu 4 dairənin daxilində nələr qoyub, nələr qoyub. Hədir bir Allah özüdür. Amma bu deyə bilərəm ki Gəlin qorxaq Allahım, Allahım düzələr. Allahı Allah düz bəzərləndirməyin. Sizdən qabaq o qədər falçılar, o qədər sehrbazlar, o qədər ekstra səxsələr olub ki. İndi 21-ci əsrdə daha ıı, fala baxıram sözünü yığışdırıb mən informasiya verirəm energetika mənfi müsbət enerjikanı hiss edirəm. Belə cəslərdən biri də var idi əgər yadızdıqsa Kaşpirovski. O Kaspirovski bütün keçmiş əsəri dövlətini daha üzr istəyirəm. At özü dolanmışdı. Onun axırı nə oldu? Sircaların axırı nə olur? Bu ekstra səsim məhəmməd məqsəddir. Məqsədiniz nədir? Qorxun Allahdan. Əgər Allaha tərəcəalmaqdırsa, o bu yolla olmamaldır. Əgər haqqa tərəcəalmaqdırsa, bu yolla olmamaldır. Ayinsam, şəfaət istəyirsiniz, Allaha müraciət edin. Rahat həyat istəyirsiniz? Allaha müraciət edin. Əmin həyat, şüurlüdə yaşamaq istəyirsə, Allaha müraciət eləyiniz. Axirat qızıqazanmaq istəyirsə, Allaha müraciət eləyiniz. Yalnız və yalnız Allaha müraciət eləyiniz. Allahın Quranına müraciət eləyiniz. Bütün suallarımızın cavabı Allahın Quranındadır. Bütün suallarımızın cavabı yalnız və yalnız Allahın Quranındadır. Allahdan yapışın, mənim əzizlərim. Allahı üzümüzə tuturuq. Nə qədər ki cəcdəyiniz. Nə qədər ki biz ölmümüzü hissələməmişik. Ölməmişik. Bizim cin cehli, onun çıxında nə görəcəyiz? Allahu Teala bir rəsatət edir. Allahın Qur'anına bir rəsatət edir. Görək Allah bizə nə deyir? Allah bizə nə öyrədir? Allah özü kifayətdir bəddəsinə yardım etməyədə də, də şəfaət etməyədə də hər bir tərəfdə Allah üzərində külbü şeyin qadiridir. Allaha sığınım. Allaha tapın. Allahdan yamış. Allah razı olsun ağızdan Allah səhsus sayda şükürlər olsun. Allah bu anları, bu dəqiqələri bizə qismət elədi ki, biz Allahımızın bizə verdiyi nemətdən, hər bir şey Allahındır, dəqiqələr Allahındır. Biz özümüz Allahın bu danışan nitq Allahındır. Hər şey Allahındır. Bizim istəyimiz yoxdur. Bizim yalnız əməllərimiz var. Cəhd elə əməllər edirik ki, aləmləri yaradan olan Allah qəzəbləndirmiyə. Allah çox səbirlidir. Allah həddən artıq, həddən ziyada səbirli. Allahın səbir uludur. Allah səbr eləyir. Allah deyir ki, xəbər verməli bəndələrimə ki, həqiqətən mən qafuram, rəhəmən. Və xəbər verənlər ki, həqiqətən mən əzabın, əzabın, ələmdir. Allah bağışlayandır, rəhimdir, səbrlidir. Ancaq Allahın əzabı da ələmdir, əzabdır. Gəlin qorxaq Allahdan. Aydaq Allahdan. Allah məlumdur. Allah Allah, Allah, Allahın bu ipindən yapışsa, biz bir olacağıq. Biz fildğələrə bölünməyəcəyik. Biz dəstələrə bölünməyəcəyik. Biz qohumiyyət parçalanmayacaq. Bax şeytan də elə bunu istəyir ki, biz parçalanaq, dağılaq. Onda bizi ayrı-ayrı dağıdıb ayrı-ayrı məhv etməyə üçün asandır. Ancaq biz Allah ilə olsaq, bütün dünya insanları inan Allah ilə olsa, yaradandan yapışsa, yaradanın ipindən yapışsa, biz qardaş olarıq. Allah Quranda deyir ki, həqiqətən andolsa ki, inananlar qardaşdır. Həqiqi inananlar qardaşdır. Kimə inanmalı şübhəsiz ki, Allahdan gəlirsə. Allah ha həqiqətən iman olsa biz qardaş olacağıq. Biz bir olacağıq. Onda şeytan bizi dağıda bilməyəcək. Biz sülhdə, əminlikdə yaşayacağıq, firavun yaşayacağıq. Həm bu dünyamızın, həm axirətimizin xeyirli olmasına böyük imkanımız olacaq. Böyük ümidimiz olacaq. Ümid yalnız Allaha sığınmaqdan, Allahın dediklərini eləməklə ümidimiz ola bilər. Başqacası isə ancaq şeytan alxanlığa gətirəmlər. Kimisə, kimlərinsə dediklərini yerinə yetəməklə hınzı və arxanlıdır şeytandan xam xayal va yaldız və yalnız Allah tərəfə yaxşıma Allahı tərəf müraciət edən bilik biz necab tapa bilərik yalnız və yalnız Allah tərəfə müraciət etmək hansıdır mənim əzizlər. bildə ha sizə Allah tərəf özünüz də Allah tərəf sağ Allahdan yaxşıq Allahla möhkəm olaq Allah özü özəmizdə sizə kifayətdir. bizi Allah yaradı, bizi Allah öldürəcək, bizi Allah qaldıracaq. Heç kim Allah izni olmadan bizə heç nə edə bilməz. Allah Allah. Allaha tərəf qaydaq. Allahım bu Qurana müraciət edib Allahın tərəf qaydaq. Allahın dedikləri ilə Allahə inanmaq. Allahın dediklərini kənara atmımaq. Allahın dediklərini əməl etmək. Allahın qoyduğu vacib şərtlərdən verilir. Allah razı olsun ağzından. Allahın sizin üzərinizdə səhv əmnəmanlığı, rəhməti və bərəkəti olsun. Allah haqq olsun axirətini Xeyr olmasın da o ulu adların xatırında bizlərə yardım eləsin. Necə kirək deyir. Həmd bu Allahın